Əziz izləyicilər, deməli sizə mən indi daroşkaları təqdim eləyəcəm. Çox möhtəşəm qiymətədir və malın da özünə söz olanmaz. Eni 1 metrədir. Baxın, 14 manat metrəsidir. Sadəcə hərəsindən bir dənəsini açdıracağam. Baxın ki, çox gözəldir görünüşü. Seri toxunuşdan ibarətdir. Baxın. Baxın. Rəngi də tündür, açıq deyil. Eni 1 metrə 14 manata. 1.20-liyi 16 manata, 1.50-liyi isə 22 manata. Hə, 2 metrəlik isə 28 manata. İçində mən sadəcə olaraq qeyri-adi rənglərdən ibarətdir bu mallar. Ona görə sizə təqdim eləyirəm. Şablon deyil. Baxın bir dənə. Qiymətlər eynidir ya. Yəni bu rənginə görə, görünüşünə görə qiymət dəyişmir. Material hamısı eyni materialdır. Sadə modelini də açacağam bax. Bir dənə də sadə modeli zəhmət olmasa aç. Qoy izləyicilər baxsın ona. Bunların bax bu toxunuşu haqqında məlumat ver ki. Yeri gəlmişkən bunların ölçüləri, xalçaları da var. Bax nəzərinizə çatdırım. Daroşka özü, arxası pambıq, içi isə pambıqdan ibarətdir. Baxın. Az miqdarda ipəyi var, az miqdarda yunu var. Qiyməti də çox münasibdir ona görə. Toxunuşu da Toxunuşu da arxası kileyli deyil ki, 5 gündən sonra kileyi ovula tökülə, 5 gündən sonra xalçanın qıraqları qatdalana, elə bir şey yoxdur. Malımıza şükür Allaha cavabdehik. Bir dənə də klassik model aç. Hamısı biri-birindən gözəl xalçalardır və keyfiyyəti çox gözəldir. Koridorda çox möhtəşəm görsənir və pola parketə yapışır. Sürüşmür əziz izləyicilər, sürüşən model deyillər. Sürüşən modellərin arxası kileyli olur və qart olur, çox bərk olur. Bax nəzərinizə çatdırım. Rəngləri var, bax seri rəngi də var. Sırf tünd karismi istəyənlər üçün bax bunun özünün karismisi də var. Problem deyil. Aç qoy baxsınlar, problem yoxdur. Aç buna da baxsın. Sadəcə 1 metrəlikləri göstərirəm sizə. Enləri var, problem deyil. Nə en desəz, enləri var. Baxın buna da. Baxın. Video çəkirik. də. O bir dənə gəlsin deyə biliriz. Bunun da metrəsi 14 manatdır. Tünd karismidən ibarətdir fonu. İçindəki o ağ deyil. Telefonda sadəcə olaraq biraz ağ görsənir çəkilişdə. O da krem rəngdədir. Və yenə nəzərinizə çatdırım. Hər endə olanı var. O altda açdığımın 1 metrəliyinin 1.20-si də var, 1.50-si də var və 2 metrəliyi də var. Problem yoxdur. Nə endə istəsəz bizlə əlaqə saxlayın. Biz sizə yetərli qədər kömək göstərək və qıraqlarını da nə qədər istəyirsiniz kəsirəm. Qıraqlarını da öz hesabımıza. Çünki burada ikinci mərtəbədə bizim dərzimiz də var. Overlock eləyirik. Sizin ünvanınıza çatdırırıq və yaxud da gəlib ünvandan götürürsüz. Zəhmət olmasa bəyənin, paylaşın. Yeni modellər inşallah daha çox olacaq. Sağ olun, var olun.